Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Daha bir ölkə Rusiyanı işğala hazırlaşmaqda ittiham edib. Oxu24.com xəbər verir ki, Moldovanın informasiya və təhlükəsizlik xidmətinin rəhbəri Aleksandr Mustayec bu mövzuda açıqlama verib. TV Moldova telekanalına müsahibəsində Aleksandr Mustayec bildirib ki, Rusiya Moldovaya hücum planı hazırlayıb. Onun sözlərinə görə Rusiya Moldova ərazisinə 2023-cü ilin əvvəlində hücum etməyə planlaşdırır. Bu, ya yanvar-fevralda, ya da daha sonra, yəni mart-aprelde baş verə bilər.